me what you know about dreaming, dreaming. You don't really know about nothing. Я хочу поздравить всех-всех выпускников и поблагодарить их за все, что они сделали. Bütün məzunları təbrik edirəm, bütün müəllimlərimə, bütün sinif yoldaşlarıma təşəkkür edirəm ki, bu neçə ildə belə gözəl anlar, momentlər yaşadıq və hamısına təşəkkür edirəm. Беспокоит мою память никуда от них не деться. Я своих подружек школьных.